إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Değerli kardeşler, bugünkü mövzumuz təvəkkül mövzusudur. Hansı ki təvəkkül sadiqlərin ibadətidir və müxlislərin yoludur. Allah təbarəkə və təalə bütün peyğəmbərlərə və elçilərə və həmçinin möminlərdən övliyalara əmr etmişdir ki, onlar Allah'a təvəkkül etsinlər. Necə ki Allah Subhanahu ve Teala Qur'an-ı Kerimdə buyurur: "Və təvəkkəl aləl hayyəlləzi lə yəmut və səbbih bihamdihi və kəfə bihi bidunubi ibadihi xabir." Ölməz, əbədi yaşayana təvəkkül et və onu həmd səna ilə təriflə. Onun öz qullarının günahlarından agah olması kifayətdir. Və həmçinin başqa bir ayədə Allah Subhanahu ve Teala buyurur: "Və təvəkkəl aləl azizir rahim." Qüdrətli və rəhimli olana təvəkkül et. Əlləzi yarakə hinə təqum. O səni namaza duranda da görür. Və təqəlləbəkə fis səcidin. Səcdə edənlər içində hərəkət edəndə də. İnnəhu huvə səmiul əlim. Həqiqətən də o eşidəndir, biləndir. Və həmçinin Allah subhanahu və teala təvəkkül etməyi möminlərə əmr edir. Qur'an-ı Kerimdə ayrı-ayrı 7 yerdə Allah Subhanahu ve Teala əmr edir ki, möminlərə Allah'a təvəkkül etsinlər. Və buyurur ki: "Və aləllahi fəliyətəvəkkəlil müminun." Möminlər Allah'a təvəkkül etsinlər. Gördüyünüz kimi qardaşlar, Qur'an-ı Kerimdə bir çox yerlərdə Allah Subhanahu ve Teala bizləri təvəkkül etməyə çağırır, bunu əmr edir, tələb edir. Və bu təvəkkülün tərifi nədir? Təvəkkül lüğəti cəhətdən hər hansı bir işdə başqasına etimad etməkdir. Hər hansı bir işi başqasına etimad edirsən, bu lüğəti cəhətdən. Şəri cəhətdən isə, istilahi cəhətdən, yəni şəriətdə təvəkkül nə adlanır? İnsanın istər ahirət və istərsə də dünya işlərində mənfəətləri cəlb etmək və zərərləri dəf etməkdə qəlbini doğru bir şəkildə Allah Taaləyə bağlamasıdır, Allaha etimad etməsidir. Deməli, təvəkkül şəriətdə nədir? İnsanın dünya və axirət işlərinə aid mənfəətləri cəlb etmək, zərərləri dəf etmək məsələlərində qəlbini doğru bir şəkildə Allaha bağlamasıdır, Allaha etimad etməsidir. Budur təvəkkül. Bu tərifi də İbn Rəcəb Rəhiməhullah Əl-Ulum vəl-Hikəm kitabında gətirib. Və həmçinin alimlərdən biri deyir ki, təvəkkül Allahın qatında olana bağlanmaq, insanların əlində olandan isə ümidi kəsməkdir. Allahın qatında olanda bağlanırsan, yəni yalnız Allaha güvənirsən, Allaha etimad edirsən, insanlardan isə ümidi kəsirsən. Yəni onlara etibar etmirsən, onlara, yəni təvəkkülü onlara etmirsən, Allaha edirsən. Və təvəkkül etməklə yanaşı qardaşlar, insan səbəblərdən də tutmalıdır. Yəni səbəblərdən tutmaq məsələsində də bir neçə məsələ var. Onlardan biri onu başa düşməkdir ki, yəni təvəkkül etmək səbəblərdən tutmağı qadağa eləmir. Və yaxud da ki, səbəblərdən tutmaq təvəkkülü aradan qaldırmır. Yəni səbəblərdən tutması insanın müəyyən işlərdə o deməkdir ki, o adam təvəkkül etmir. Əksinə, bunlar bir-birinə nədir? Bağlıdır. Necə ki, Ənəs ibn Məlik radiyallahu anhu rəvayət edir ki, bir kişi Peyğəmbər s.ə.v. deyir ki, Ya Rasulallah, ey Allahın elçisi, əqiluha və ətəvəkkəl əv ətliquha və ətəvəkkəl. Yəni deyir ki, dəvə haqqında soruşur. Deyir ki, onu bağlayım, sonra Allaha təvəkkül edeyim. Yoxsa buraxım, elə heç bir şey bağlamayım, sadəcə Allaha təvəkkül edeyim. Peyğəmbər s.ə.v. deyir ki, əqilhə və təvəkkəl. Bağla və Allaha təvəkkül et. Bu da sünnətimizdə gəlib. Yəni, bağlamaq nədir? Səbəbdən tutmaq. Feili, bədənlə bağlı bir əməldir. Təvəkkül etmək nədir? Qəlbi bir əməldir. Yəni, ikisini sən cəmi etsən. Hər səbəbdən tutursan, bu Peyğəmbər s.ə.v. açıq aydın işarə eləyir, yönləndirir. Bağla, Allaha da təvəkkül et. Biri feillə bağlı işdir,
o feili və sən yenə də tam etimad etmirsən. Təvəkkül isə, etibar isə Allah'a eləyirsən. Yəni bu da feillərlə, yəni səbəblərdən tutmaqla təvəkkülü cəm etməkdir. Həmçinin təvəkkül, qardaşlar, imanın ən uca mərtəbəsindəndir. Təvəkkül etmək imanın ən uca mərtəbələrindəndir. Allah Azə və Cəllə buyurur ki, وَعَلَى اللّٰهِ فَلْيَتَوَكَّلِ الْمُؤْمِنُونَ Möminlər Allah'a təvəkkül etsinlər. Və bu cür təvəkkül etmək, möminlərin Allah'a təvəkkül etmələri, onların Allah'ın sevgisini qazanmalarına səbəbdir. Sən Allah'a təvəkkül etsən və nəticədə Allah'ın sevgisini qazanırsan. Bax, Allah Subhanahu wa Taala görür nə deyir? İnna Allaha yuhibbul mutawakkilin. Həqiqətən Allah ona təvəkkül edənləri sevər. Deməli nədir? Allahın sevgisini cəlb edən məsələdir. Sən Allah'a təvəkkül edirsən, Allah Subhanahu wa Taala səni sevir. Əl-İmran surəsi 159-cu ayədə. Həmçinin təvəkkül ruzi qapısını açır və qulu ehtiyacsız edir. Əgər qul doğru bir şəkildə Allah'a təvəkkül edərsə, Allah ona ruzi qapılarını açır və onu ehtiyacsız edir. Necə ki Allah Azze ve Celle başqa bir ayədə buyurur ki: "Və men yetevekkel alallah fehuve hasbuh." Kim Allah'a təvəkkül etsə, Allah ona kifayət edər. Bu da Talaq surəsi 3-cü ayə. Və həmçinin Sahih el-Buxari'də İbn Abbas radiyallahu anhumadan gəlir ki, Yəmən əhli həccə gələrkən o vaxt Yəmən əhli deyirdilər ki, biz Allah'a təvəkkül edənlərik. Özlərinin heç bir azıqı götürmürdülər. Heç bir şey götürmürdü özlərinlə. Sadəcə ehtiyat, belə deyək ki, özlərinə ehtiyat götürmədən çıxırdılar səfərə və deyirdilər ki, biz Allah'a təvəkkül edənlərik. Amma Məkkəyə çatandan sonra başlar insanlardan öz ehtiyaclarını istəməyə. Nəysə bir şeylərə ehtiyac olduqda insanlardan istəyirdilər. Və bundan sonra deyir Allah Azze və Cəllə bu ayəni indirir. Və təzəvvədu fə innə xayrə zədi təqvə. Özünüzlə azıqa götürün, həqiqətən də ən xeyirli azıqa təqvədir. Yəni, burada Allah Subhanahu wa Taala səbəblərdən tutmağa yönəldir. Onlar nə etmişlər? Demişlər ki, biz Allah'a təvəkkül edirik. Özlərinin heç bir azıqa götürmürdülər, heç bir özlərinin yiyəcək, içəcək bir şey götürmürdülər və Allah Subhanahu wa Taala onlara doğru yolun nə olduğunu göstərir. Deyir ki, özünüzlə azıqa götürün. Və ən xeyirli azıqa da deyir təqvadır. Birinci məsələ deməli nə idi? Birinci məsələ odur ki, səbəblərdən tutmaq təvəkkülü aradan qaldırmır yəni. Və həmçinin ikinci məsələ səbəblərdən tutmaq da nədir? Hətta zəif olsa belə, adi bir səbəblər olsa belə səbəblərdən tutmaq nədir? Yaxşıdır. Necə ki deyir, Allah Azze və Cəllə Məryəm anamızı yedizdirmək istəyəndə ona deyir ki, "Vahuzzi ileyki bi cüz'in nakhlati tusaqit aleyki rutban caniyya." Xurma ağacının gövdəsinidir özünə tərəf silkələ ki, üstünə yetişmiş təzə xurma tökülsün. Məryəm surəsi 25-ci ayə. Burada nə idi? Məryəm aleyhissələm doğum sancıları çəkirdi və xurma ağacının dibində idi. Yəni, həmən anda baxmayaraq ki, o zəifdir, ağrı çəkir, sancı çəkir. Deyir ki, xurma ağacının gövdəsini özünə tərəf silkələ ki, üstünə yetişmiş xurmalar tökülsün. Yəni, müəyyən bir səbəbdən tut. Yüngül olsa da, hətta o zəif anında belə səbəbdən tutmağa yönəldir. Və ondan sonra Allah Subhanahu wa Taala onu gözəl bir şəkildə ruziləndirir. Yəni, səbəbə yönəldir. Yəni, Allah istəsə, onu o səbəbsiz də ruziləndirər. Amma Allah bütün işləri müəyyən səbəblərə bağlayıb və hətta yüngül olsa belə səbəblərdən tut deyir. Yüngül olsa belə. Üçüncü məsələ. Bax, birinci məsələ o idi ki, təvəkkül etmək yəni səbəbsiz olmuyor. Yəni və yaxud da ki, əksinə səbəblərdən tutmaq təvəkkülü pozmur. İkinci məsələ yüngül də olsa təvəkkül, yəni yüngül də olsa səbəblərdən tutursan. Üçüncü məsələ baxmayaraq ki, Allah Subhanahu wa Taala səni həmin o səbəblərdən tutmağa yönəldir. Sən səbəblərdən tutmalısan, amma ona qəlbini bağlamırsan. Həmin o tutduğun səbəbə etimad etmirsən. Ona bağlanmırsan. Yəni bu səbəbdən tutdun və salam qurtardı getdi. Yox, səbəbdən tutursan, amma qəlbini Allah'a bağlayırsan. Fikir ver. Səbəbə yox. Etimadın, güvənin, təvəkkülün isə Allah'a olur. Hətta yəni yüngül səbəblərdən tutsan da bilməlisən ki, həmən o səbəbləri də səbəb edən Allahdır. O səbəbləri də təsirli edən Allahdır. Və Allah istəsə, həmən istənilən bir səbəbin təsirini aradan qaldırar. Məsəl üçün, odun təsiri nədir, qardaşlar? Yandırmaq. Məsəl üçün, iti bir bıçağın təsiri nədir? Kəsmək. Əgər, məsəl üçün, bir canlını onunla kəsərsənsə, öldürər onu, düzdür, qanını axıdar. Və yaxud da ki, od yandırar.
Amma Allah istədiyi zaman, necə ki İbrahim aleyhissələmə o təsir etmədi, odun təsiri aradan qalxdı. Odu Allah subhanahu wa ta'ala təsirindən, belə deyək ki, arındırdı. Odun təsiri yandırmaqdır, amma Allah subhanahu wa ta'ala o da əmr etdi ki, İbrahimə soyuq və salamat ol. Və nəticədə İbrahimə od təsir etmədi. Və həmçinin İsmailə aleyhissələm bıçaq təsir etmədi, kəsmədi onu, düzdür. Deməli, yəni biz səbəblərdən tutmaqla yanaşı ehtiqat etməliyik ki, Allah istəməsə bu səbəblər heç bir təsir edə bilməz. Ona görə də istər zərərləri dəf etməkdə və yaxud da ki, mənfəətləri cəlb etməkdə tutduğumuz o səbəblər ki, yoxdur, bilməliyik ki, onları təsirli edən Allah Azzə və Cəllədir. Ona etimad etmirik, qəlbimizi ona bağlamırıq. Səbəblərdən tuturuq, etiqadımız o olur ki, yəni bunu təsirli edən Allahdır. Və təvəkkülün bəzi məqamları var, əziz qardaşlar. Yəni, insanın bütün həyatı boyu yaşayışı gün ərzində o müxtəlif yerlərdə, yəni hər birində təvəkkül eləməlidir. Həyatının hər anında insan Allaha təvəkkül etməlidir. Sadəcə müəyyən bir məqamlar var ki, sünnədə, Quran-ı Kərimdə bu şeylərə xüsusi işarələr var. Onlardan da biri insanın yatan vaxtıdır. Yatan vaxtı. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir kişi deyir ki, İzə ətəyitə məccəək, yatacağın yerə gəldiyin zaman, fətəvəddə vudu'əkə lissalə. Namaza dəstəmaz aldığın kimi deyir, dəstəmaz al. Thümmətəcir alə şiqqikəl yəmin. Sonra sağ tərəfinə uzan. Sağ tərəfinə yat, yəni sağ çiyin üzərə. Thumma qul. Sonra deyir, deyinə. Allahümme əsləmtu vəchi iləyik. Və fəvvattu əmri iləyik. Və əlcətu zahri iləyik. Rəğbətən və rəhbətən iləyik. Lə məlcəə və lə məncəə minkə illə iləyik. Allahümme əməntu bi kitabikə ləzi ənzəltə və nəbiyikə ləzi ərsəltə. Və bu duanın, bax, fikir verin, bütünlükdə Allaha təvəkkül etməkdir. Deyir ki, Allahım, sənə ümid edərək və səndən qorxaraq canımı sənə təslim etdim. İşimi sənə həvalə etdim. Üzümü sənə çevirdim. Kürəyimi sənə etibar etdim. Sığınacaq və səndən, yəni sənin əzabından xilas olmaq üçün nicat yeri yalnız sənə yönəlməkdir. Sənin nazil etdiyin kitabı və göndərdiyin Peyğəmbərə iman etdim. Deyir ki, sonra bu duanın sonunda Peyğəmbər sallallahu əleyhi və səlləm, əgər deyir, həmən bu gecə sən ölərsənsə, bu sözləri, bu duanı eləyəndən sonra, ölərsənsə, sən fitrət üzərində ölərsən. Yəni, tərtəmiz. Tərtəmiz fitrət üzərində. Və deyir, sən deyir, çalış bunu, ən son danışdığın ən son söz bu olsun. Gecə yatmamışdan qabaq, ən son danışdığın bu söz olsun. Əgər bunun üzərinə bu gecə ölərsənsə, sən fitrət üzərində ölmüş olasın. Hədisi Buxari rahimehullah rivayet edib, Sahih Buxari'də gəlir. Və bu hədisdə nə var, qardaşlar? Yuxunun ədəblərindən var. Yuxunun, müsəlmanın, yəni bütün həyatı onun ədəb, yəni nizam, intizamdır. Bax, yatmamışdan qabaq deyir, görsən, dəstəmaz, necə namaz üçün dəstəmaz alırsansa gözəl bir şəkildə dəstəmaz al. Sonra get sağ çiyinin üzərində yat və sonra bu duanı elə. Və bu sənin son kəlmələrin olsun. Əgər bu cür ölərsənsə, sən yəni fitrət üzərində ölərsən. Görün, yəni necə gözəl, əzəmətli bir duadır və bütün başdan ayağa hamısı tövhiddir. Bütün başdan ayağa hamısı təvəkküldür. İnsan yatanda bilir ki, onu Allahdan başqa heç bir kəs onu qoruya bilməz, Allahdan başqa heç kim ona zərər verməz. Ona görə bütün ömrünü, bütün həyatını, bütün işini Allaha etibar edir, Allaha təvəkkül edir, sonra yatır. Və bu birinci məqamlardan biridir, yəni insan yatarkən. Sonra hər hansı bir sıxıntı, kasıblıq, qorxu və ya bu cür sıxıntılar, şiddətli anlar enərkən Allaha təvəkkül etmək məqamlardan biridir. Necə ki, hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Mən nəzələt bihi fəqa, kimə deyir bu sıxıntılı, şiddətli bir anan enərsə, başına bir iş gələrsə, fəənzələhə binnəs, o deyir bunu insanlara yönəldərsə, bu sıxıntının aradan qaldırılması üçün insanlara müraciət edərsə, ləm tusəttə fəqatu, onun deyir ehtiyacı aradan qalxmaz, o sıxıntısı aradan qalxmaz. Subhanallah aləzim. Çox əzəmətli hədisdir, vallahi çox əzəmətli. Bunu belə deyək ki, dərk edə bilsək, yəni həyatımıza tətbiq edə bilsək, xoşbəxt insanlardan olaq. Bax, deyir, mən nəzələt bihi fəqa, kimə deyir bir sıxıntı enərsə, fəənzələhə binnəs, onu insanlara yönəldər. Hə
hemen o insanlardan o sıkıntının kaldırılmasını istiyorsa lem tusatta faqatu. Onun o sıkıntısı aradan kalkmaz. Ve men nezelet bihi faqa fe enzelaha billah. Amma deyir kime deyir hemen o sıkıntı iner. Bir bela, bir musibet, bir aclık, bir kasıplık vesaire. Yani sıkıntının bütün növlerini. O deyir onu Allah'a yönelderse. Allah'tan istiyorsa feyushikullahu lehu bir rizqin acil au acil. Allah deyir gec tez onu deyir hayırlı bir şekilde ruzilendirir. Yani onun o sıkıntısını aradan kaldırır. Bu hadis de Abdullah ibn Mes'ud radıyallahu anh'a rivayet edilip Tirmizi'de gelir, sahihdir. Bu hadiste demeli ne var kardeşler? Allah'tan yardım dilemek ve kalbi bütün bu sıkıntılar anında Allah'a yönetmek var. Hansı ki o Allah subhanahu hem dünya hem ahiret sıkıntılarının senden kaldırır. Necə ki burada hadisin belə deyək ki biraz da şərhinə keçəndir. Mən nəzələt bihi faqa ey həcətun şədidə. Şiddətli bir ehtiyac. Min tıqın fil ayş au qeyri. İstər bu yaşayış sıxıntısı olsun və ya başqası. Görsün ümumidir. Şiddətli bir ehtiyac, şiddətli bir sıxıntı. Fənzələhə bin nəs onu insanlara yönəcək yani ki həmən bu şeyin aradan qaldırılması üçün insanlardan istəyərsə və onlara etimad edərsə. Bak, onlara ehtimat ederse, hemen ihtiyacının aradan kaldırılmasını onlardan umarsa kâne iqabuhu lem tusedde fâqadır. Sanki bir, bunun artık ihtiyacının aradan kaldırılması ona bir növ ceza olur artık. Bir növ Allah subhanahu wa ta'ala o insanlara yöneldiğine göre, ihtiyacını insanlardan istediğine göre ve onlara ehtimat ettiğine göre. Bak, bu da en önemli məqam budur. Onlara ehtimat edir. Yani Allah'a yönelmir, insanlardan yardım istiyor. İnsanlardan yani belə deyək ki, bu şeyin aradan kaldırması insanlardan umur. Bunu bir növ cəzalandırır Allah subhanahu wa ta'ala, onun o ehtiyacını aradan kaldırmış. Ama eğer Allah'a deyir yönelsəydi, Allah'tan istəsəydi, Allah subhanahu wa ta'ala çok yakın bir zamanda onu ruziləndirərdi və öz hacetini, hemen o ehtiyacını ondan ehtiyacını görərdi yani. Hemen o sıkıntısını aradan kaldırardı. Və burada da ne var kardeşler? Nebevi yani peygamber terbiyesi var. Burada peygamber sallallahu aleyhi ve sellem'in Müslümanlara güzel bir terbiyesi var ki onları güzel bir şekilde Allah'a tevekkül etmeyi ve ihtiyaçlarını Allah'tan istemeyi onlara öğretir. Ama insanlara itibar etmek, onlara güvenmek, onlara bağlanmaya geldikdə isə bundan da çekinir. Yani insanlara güvenme, insanları Rabbine güven. Ve hemşinin tevekkülün yerlerinden biri kardeşler düşmənlerden üz çevirirken düşmənlerden baxmayaq ki sən üz çevirirsen yine de Allah'a tevekkül edemezsin. Necə ki Allah subhanahu wa ta'ala buyurur ki fa'rid anhum ve tevekkül ala Allah ve kefe billahi vekila. Onlardan üz döndür ve Allah'a tevekkül et. Qoruyan olarak Allah yeter. Nisa surası 81. ayet. Ve deyir ki onlardan üz döndür yani söhbət düşmənlerden gelir. Amma deyir Allah'a tevekkül et. Qoruyan olarak Allah yeter. Ve hemşinin tevekkülün məqamlarından biri de insanlar senden üz çevirirse. İnsanlar senden hamısı üz çevirip, gör Allah subhanahu wa ta'ala ne deyir? فَاِنْ تَوَلَّوْ فَقُلْ حَسْبِيَ اللّٰهُ لَا اِلَهَا اِلَّهُ عَلَيْهِ تَوَكَّلْتُ وَهُوَ رَبُّ الْعَرْشِ الْعَظِيمِ. Eğer onlar üz döndürseler de, mene Allah yeter. Ondan başka ibadete layık olan məbud yoktur. Mən ona tevekkül ettim. O büyük erşin Rəbbidir. Hemşinin təvəkkülün məqamlarından biri kardeşler, düşmənlərlə sülh bağlayanda. Düşmənlərlə sülh bağlayanda yenə də insan deyir, Allah'a təvəkkül edir. Necə ki Allah Subhanahu wa Taala buyurur ki: "Ve in cenahu lis-silm fajnah laha ve tevekkel ala Allah." Əgər onlar sülhə meyl etsələr, sən də ona meyl et və Allah'a təvəkkül et. Yəni onlar sülh bağlamaq istəsə sənlə düşmənlər, sən də onlarla sülh bağla. Amma nəyinə? Allah'a da təvəkkül et. Ve hemçinin tevekkülün məqamlarından biri de düşmənlərlə karşılaşarken. Düşmənlərlə karşılaşarken. Necə ki Allah subhanahu wa ta'ala Kur'an-ı Kerimdə buyurur ki, peyğəmbərlər ona dediler. Göyləri ve iradan Allaha şək etmək mi olar? O günahlarınızı bağışlamaq ve size müeyyən vaxta kadar mühlet vermek için sizi iman getirmeye çağırır. Onlar dediler, siz de bizim kimi ancak bir insansınız. Bizi atalarımızın ibadet ettiklerinden döndürmek istəyirsiniz. Elə isə bizə açıq aydın bir dəlil gətirin. Peyğəmbərləri onlara dedilər,
Biz de sizin gibi bir insanız. Lakin Allah öz kullarından istediğine lütfedir. Allah'ın izni olmadan biz size hiçbir delil getirebilmeliyiz. Qoy müminler ancak Allah'a tevekkül etsinler. Bak yine de gelir Allah'a tevekkül etmek. Qoy müminler ancak Allah'a tevekkül etsinler. Ve sonra Allah subhanahu wa ta'ala buyurur ki وَمَا لَنَا أَلَّا نَتَوَكَّلْ عَلَى اللّٰهِ وَقَدْ هَدَانَا سُبُلَنَا وَلَنَصْبِرَنَّ عَلَى مَا آذَيْتُمُونَا وَعَلَى اللّٰهِ فَلْيَتَوَكَّلِ الْمُتَوَكِّلُونَ Bak çok azametli ayet. Allah bize hidayet yollarımızı gösterdiği halde biz ne için Allah'a tevekkül etmeyek? Sizin bize verdiğiniz eziyetlere elbette ki dözeceğiz. Koy tevekkül edenler ancak Allah'a tevekkül etsinler. Bak bir tane ayada iki məqam. Allah bize hidayet yollarımızı gösterdiği halde biz ne için Allah'a tevekkül etmeyek? Sonra deyir ki, koy tevekkül edenler ayın sonunda ancak Allah'a tevekkül etsinler. Bu neydi? Hansı məqamdaydı? Düşmənlərlə karşılaştıkta. Düşmənlərlə karşılaştıkta onlardan müəyyən bir əziyyətlər gördükdə vs. Allah subhanahu wa ta'ala müminleri Allah'a tevekkül etmeye çağırır.